Xanımlar və cənablar, hörmətli qonaqlar, dəyərli tədbir iştirakçıları, hər vaxtınız xeyir. Hər birinizi Ad Universitetinin Təhsil İnstitutu tərəfindən təşkil olunmuş musiqi gecəsində xoş gördük. Ümid edirik ki, birlikdə vaxtımız xoş keçəcək. Ladies and gentlemen, dear guests, valuable participants, we would like to warmly welcome you all at this music night organized by School of Education of ADA University and pass our deepest gratitude to you for all for coming here. We truly hope that you will enjoy this evening. Hörmətli qonaqlar, Ad Universitetində Təhsil İnstitutu Ümumtəhsil Proqramı çərçivəsində tədris olunan dərslərin akademik məqsədlərinə dəstək olmaq məqsədi ilə dərsdən kənar fəaliyyətlərin təşkil olunmasını nəzərdə tutur. Elə bugün iştirak etdiyimiz tədbirlə bu məqsədlə Azərbaycan Milli Konservatoriyası ilə əməkdaşlıq çərçivəsində təşkil olunub. İstərdik ki, haqqında danışdığımız təşəbbüs barədə sizə daha geniş məlumat vermək üçün sözü Ad Universitetinin prorektoru Fariz İsmailzadəyə verək. Hörmətli müəllimlər, əziz dostlar, tələbələr, xoş gəlmisiniz bizim musiqi gecəmizə. Mən rektor Hafiz Paşayev adına sizin hamınızı salamlayıram. Bugün doğrudan da ADA Universitetində xüsusi bir gündür, çünki hər zaman biz musiqi gecəsi təşkil edəndə ADA Universitetinin həyatı bir növ zənginləşir və bizim hamımıza gözəl bir fürsət verilir ki, biz gündəlik tədris prosesindən istirahat edək, ayrılaq və gözəl musiqi, deyək, Azərbaycanın zəngin musiqi irsini izləyək, dinləyək və zövq alaq. Mən birincisi bizim təşkilatçılara təşəkkür bildirmək istəyirəm. Bizim məzunumuz Elnur İmanbəyli və bizim kollegalarımız Ülviyə və Fəxanın bugünkü gecən təşkilatçılarıdırlar. Gözəl bir fürsətdir ki, bizim gənclərimiz Azərbaycanın musiqi irsi ilə daha ətraflı tanış olsunlar, yaxından tanış olsunlar və Azərbaycanın mədəniyyətinin, Azərbaycanın incəsənətinin nə qədər dərin, nə qədər gözəl olduğunu şahidi olsunlar. Bir daha mən sizin hamınızı salamlayıram. Bizim bugün qonaqlarımız da var və bütün qonaqları salamlamaq istəyirəm. Demək istəyirəm ki, ADA Universitetində belə tədbirlər tez-tez təşkil olunur. Çünki biz hesab edirik ki, tək gənclərimiz tək öz sahələri üzrə mütəxəssisləşməsinlər, eyni zamanda geniş biliklərə, geniş məlumatlara malik olsunlar və öz ölkəsini daha yaxından, daha ətraflı tanısınlar. Hamınızı salamlayırıq, sizə gözəl gecə arzulayırıq və bir daha xoş gəlmişsiniz. Dəyərli tədbir iştirakçıları, bugünkü tədbirimizdə biz 20-ci əsr Azərbaycan musiqisinin inkişafı, əsrin ən vacib mədəniyyət hadisələri barədə, ötən əsrin ən parlaq simalarından olan Şəfqət Məmmədovə və Şəfqət Ələkbarovanın yaradıcılığının timsalında danışacaq. Onların zəngin ədəbi irsi, həyat və musiqi fəaliyyəti buna imkan verir. Today you will be told different stories, listen to various musical performances, witness active participation of youths on the stage and gain an insight into cultural legacies of two great Azerbaijani singers, Shavkat Mammadova and Shavkat Alekberova, to whom today's event is dedicated. Both of them were examples of excellence in their music careers. Bugün dinləyəcəyiniz musiqi əsərlərindən əvvəl sizə bəzi qısa hekayələr danışacaq. İlk hekayə təhsil haqqında, təhsilin önəmi, təhsilin dəyişə bildiyi həyatlar barədədir. 20-ci əsrin əvvəlləri Bakı və Qafqaz Çar Rusiyasının bir hissəsidir. Ötən əsrin sonlarından başlayaraq, Azərbaycan maarifçiləri bir sıra önəmli uğurlara imza atıblar. Görkəmli maarifçi və jurnalist Həsən bəy Zərdabi Azərbaycan jurnalistikasının əsasını qoyub. İlk gəzetimiz əkinçi fəaliyyətə başlayıb. Mirzə Fətəli Axundov Azərbaycanda tənqidi təfəkkürün inkişafına yol açıb. Nəcəf bəy Vəzirovun Həsən bəy Zərdabinin rəhbərliyi ilə Axundovun əsərləri ilk dəfə tamaşaya qoyulub. Azərbaycanda teatr yaranıb. Elə həmin illərdə görkəmli ədibimiz Cəlil Məmmədquluzadə Muğan Əsrəddin jurnalının nəşrinə başlayıb.
Jurnalın ətrafında tanınmış yazıçılar, şairlər, rəssamlar toplaşıb. Azərbaycanda Tağıyev teatrında Şərqin ilk opera əsəri Leyli və Məcnun səhnəyə qoyulub. Beləcə həmin illər ilklərlə qalıb yaddaşımızda. Maarifçilərimizin və təhsilə, mədəniyyətə dəstək olan insanların əsasını qoyduğu bu intibah dövrü hələ yeni uğurlarla qalacaq yaddaşımızda. Şərqdə ilk cümhuriyyət Azərbaycanda qurulacaq, qadınlara səs vermə hüququ veriləcək və Şərq qadını ilk dəfə Azərbaycanda səhnəyə çıxacaqdır. Bu qadın Şövkət Məmmədova idi. Tiflisdə doğulan 14 yaşlı Şövkət Məmmədova 1911-ci ildə təhsil almaq ümidi ilə Bakıya gəlir. Onu Tağıyevin evinə, indiki Tarix Muzeyinin yerləşdiyi binaya gətirirlər. Şövkət Tağıyevə deyəndə ki, o Milanda musiqi təhsil almaq istəyir. Tağıyevin həyat yoldaşı Sona xanım müdaxilə edib deyir ki, Şövkət Milanda piano çalmaq öyrənəcək. Yəqin ki, Şövkətin müğənni olmaq istədiyini Tağıyev deməyə çəkinir. Tağıyev Şövkətin Milanda musiqi təhsili almağını maliyyələşdirməyə qərara gəlir. 14 yaşlı Şövkət Məmmədova həmin il Milana musiqi təhsili almağa yola düşür. Şövkətin qohumları, dostları bu işə qarşı çıxırlar, çünki onun yaşı çox az idi. Amma deyirlər ki, Şövkət Məmmədova hələ o yaşda musiqiyə və arzularına aşıq olmuşdu. Aşıq oldum, Gülçöhrənin aryası. Bəstəkar Üzeyir Hacıbəyov ifa edir Adın Vestetin tələbəsi Lalə Sultanlı, piano da ifa edir konservatoriyanın müəllimi Naiba Şəh Məmmədova. Thank you.
12. aprel ayının 13'ü. Bakı Tağıyev Teatrı. Üzeyir Hacıbəylinin Ər və Arvad operettası səhnəyə qoyulub. Birazdan səhnəyə Şövkət adlı bir xanım çıxacaq. Hələ çoxları onu tanımır. O Azərbaycanın ilk qadın ifaçısı Şövkət Məmmədova idi. Her story is about courage and dedication. In 1912, Şövkət Məmmədova, who was studying in Milan Conservatory, came back to Baku because the financial aid she was receiving from philanthropist Haji Zeynalabdin Tağıyev was stopped. Being deeply sad about this, Şövkət Məmmədova was staying in famous Dr. Ahundov's house in Baku. One day, Üzeyir Hacıbəyli, already a well-known composer of his time, he heard that my financial support was cut off and came to support me. "We will help you," he said. Üzeyir Hacıbəyli suggested that Şövkət sang some of her songs after his play Husband and Wife was performed. In return, he promised all the money they received from the tickets would be given to Şövkət to support her education in Milan. That promised evening, when the performance was over, the audience was in shock because of what they were witnessing. It was no one else but a 15-year-old Muslim Azerbaijani girl on the stage in a European dress singing Italian songs. How unexpected that moment was for men watching the performance and for women watching the performance behind the curtains. While some were enjoying this proud moment when Oriental woman was on the stage for the very first time, some others who opposed the woman's presence on the stage entered hall with guns in their hands. They threatened Şövkət. Üzeyir Hacıbəyli and his friends urged her to leave the stage. But of course, the courageous woman who had got to the stage very unexpectedly didn't leave the stage. She sang her song till the end. The minute she completed her song, she escaped them and ran to a village far away from Baku. More than a century has passed since that time, but we still remember her performance with a sense of appreciation of courage and dedication. Elə bənd oldum. Bəstəkarı Üzeyir Hacıbəyli. İfa edir Adam Vestir'in tələbəsi Lailə Sultanlı və Milli Konservatoriyanın tələbəsi Vaqif Hüseynov. Piyanoda ifa edir Milli Konservatoriyanın müəllimi Naiba Şah Məmmədova. Seni ben söylemezdim, hiç kesin olmadım.
Shavkat Mamedova was not only the first female singer of Azerbaijan, but also an active social figure, educator, founder of several cultural organizations, and a responsible citizen who always did her best to give back to the society she was living in. Bu hikaye ictimai mesuliyet hakkındadır. Shavkat Mamedova yalnız yaddaşımızda ilk kadın ifaçı kimi kalmayıp, o hem de görkemli ictimai kadın ve pedagoguydu. Şevket Hanım 1923 yılında ülkede ilk not neşriyat idaresini yaradır. Azerbaycan mahnılarının nota alınmasının teşebbüskarlarından biri olur. Həmin illerde Şevket Məmmədova Bakı Ali Teatr Məktəbinin əsasını qoyur. İllər sonra Azerbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti həmin məktəbin əsasında qurulur. Ömrünün sonuncu günü tələbələri onun vəfatından xəbərsiz onun evinə dərsə gəlirlər. 84 yaşlı Şevket xanım hələ də müəllim kimi çalışırdı. 1925-ci ildə Fransada Sarbon Universitetində onun səsini yazıya alırlar. 1938-ci ildə Şevket Məmmədova, Üzeyr Hacıbəyov və Bülbüllə birlikdə SSRİ xalq artistinin adını alan ilk üç Azərbaycanlıdan biri olur. Deyirlər ki, hələ Şövkət xanım çox uşaq olarkən, Cənubi Qafqazın canişinin evində təşkil olunmuş ziyafətlərdə küçələrə su səpmişəm xalq mahnısını ifa edərmiş. Azərbaycanın müstəqil bir ölkə kimi təmsil olunmadığı həmin görüşlərdə Şövkət xanım Azərbaycanı təmsil edirdi. Yazıcı Anar yazılarının birində qeyd edir. Bizim opera teatrının fayəsində opera sənətimizin əsasını qoyanlardan Bülbülün, Üzeyr Hacıbəylinin, Hüseyin Qulu Sarabskinin üstləri var. Onların yanında boş bir yer var. Bu yer Şövkət xanımındır. Bu hüququ Şövkət xanım bütün uzun, fədakar ömrüyle kazanıb. Bu haqqı o, bizim ilk opera aktrisamız lap çoxdan 1912-ci il aprelin 13-də o tarixi konsert axşamında kazanıb. Şövkət Məmmədova mədəniyyətimizdə elə bir yol açdı ki, ondan sonra bu yol deyilənlər onu hər zaman xatırladı. Küçələrə su səpmişəm, yar gələndə toz olmasın. İfa edir, Milli Konservatoriyanın tələbəsi Gülnar Qüdrətli. Piyanoda ifa edir Naiba Şah Məmmədova. Thank you.
1938-ci il, Bakı Opera və Balet Teatrı. Bakıda öz fəaliyyət dənələrinə keçirilən baxışın yekun konserti keçirilir. Dinləyicilər arasında yenə Üzeyir Hacıbəyli var. Birazdan səhnəyə yenə Şövkət adlı bir xanım çıxacaq, hələ çoxları onu tanımır. O, bugün hamımızın sevdiyi Şövkət Ələkbərova idi. Həmin gün 16 yaşlı Şövkət xanım Qarabağ şikəstəsini ifadə edir. Görkəmli bəstəkar Üzeyir Hacıbəyov ifanı çox bəyəndi və Şövkət Ələkbərovanı peşəkar fəaliyyətə, filarmoniyada yaratdığı xorda ifa eləməyə dəvət edir. Onun 50-dən artıq yaradıcılığının necə zəngin olduğunu təsvir etmək çox çətindir. Bəlkə elə buna görə məşhur kəmançı ustası Habil Əliyev deyib ki, nə ola, heç Şövkət xanım haqqında danışmaq olmayaydı. Biz Şövkət Ələkbərova haqqında danışmaq üçün onun ailə üzvü, musiqi şünas Gülnarə Səfərovanı səhnəyə dəvət edirik. Hamınızı salamlayıram. İlk öncə mən dərin təşəkkürümü bildirmək istəyirəm. Çünki bu tədbir doğrudan bizim üçün çox vacibdir. Bilirsiniz, siz gənc nəsil bəlkə də dərindən belə sənətkarların haqqında informasiya bilmirsiniz. Amma mənə elə gəlir ki, bundan sonra bəlkə hansısa şəxs, cavan gedib, indi internet var, bəlkə də baxarsınız, görərsiniz ki, doğrudan Azərbaycanın çox zəngin tarixi var, musiqi tarixi var. Və ona görə mən ADA Universitetin bütün işçilərinə, başda Arif Paşayev olmaqdan mən təşəkkür bildirirəm. Və ümid edirəm ki, belə tədbirlər silsilə xarakteri daşıyacaq və biz həmişə belə tədbirlərdə çıxış etmək deməli şadıq. Doğrudan bugün Şövkət xanımın haqqında bilirsiniz ki, elə il yoxdur, bəlkə də elə bir ay yoxdur ki, Şövkət xanım haqqında hansısa bir tədbir olmasın, televiziya kanallarında onun mahnıları səslənir, radio dalğalarında onun mahnıları səslənir, kitablar yazılır və artıq neçə illərdir ki, Şövkət xanım həmişə bizim ürəyimizdə, bizim yaddaşda yaşayır. Bilirsiniz, Şövkət xanım həmişə deyərdi ki, mən çox xoşbaxt bir xanımam. Çünki mən 50 ildən çox Azərbaycan xalqıma layla oxumuşam. Və doğrudan elə ailə yoxdur ki, Şövkət xanım mahnılarını sevməsin. Və biz insanlarla görüşəndə və onlar biləndə ki, biz Şövkət xanım ailə üzvüyük, eyni bir sözü deyirlər, Şövkət xanım Ələkbərova bizim ana laylamızdır. Doğrudan bu belədir. Mən çox istəyərdim ki, siz gənclər onun laylar mahnısına qulaq asasınız, baxasınız orada nə qədər məhəbbət öz torpağına, öz xalqına, öz Azərbaycanına və Şövkət xanım Bakı şəhərinin vurğunudur. O çox gedirdi səfərlərə, onun qastrolları demək olar ki, hər bir dünyanın şəhərlərində olub, amma o Bakısı sözünü təsəvvür eləyə bilmirdi. Çünki o qədər vurğunuydu Azərbaycanın təbiətinə, öz şəhərinə, öz xalqına.
Ve Şövkət xanım haqqında danışanda mən yenə də deyirəm, mən şəxsən onun ana simasını gözümün qabağına gətirirəm. Çünki Şövkət xanım doğrudan gözəl bir xanım idi, gözəl bir ana idi. O Azərbaycan xalqı üçün çox bir şeylər edib. Onun mahnıları bu gün Qızıl Fonddadır. Onun tələbələri bilirsiniz ki, bu gün də səhnələrdədir. Opera teatrında Leyli Mecnun deməli operası bu gün səslənir və orada Şövkət xanım tələbələri iştirak edirlər. Onun tələbələri bu gün xalq artistləri, əməkdar artistləri və müəllim kimi çalışırlar. Və mənə elə gəlir ki, bu Üzeyir Bey'in məktəbin davamı bu gün də yaşayır və yaşayacaq. Ona görə Şövkət xanıma həmişə biz baş əyirik onun qarşısında. Çünki Şövkət xanım bir ifaçısı, ifaçısı kimi tanıyırlar, amma Şövkət xanımı pedagoji bir fəaliyyəti bəlkə də hamı bilmir. Çox istəyərdim ki, buna da siz bunu da siz biləsiniz. Və mən çox danışmaq istəmirəm. İstəyərdim ki, bu gün Şövkət xanımın sevimli bir mahnısı ilə sizə müraciət edim. Yenə də deyirəm, Şövkət xanım Azərbaycanın ana simasıdır. Ona görə icazanızla balaca bir parça ifa edərdim. Mehriban Əhmədova ana mahnısı icazanızla. Hardasan, Səid Rüstəmov, ifa edir konservatoriyanın tələbəsi Nigar Cəllova. Thank you.
Şevket Alekperov's repertoire includes songs composed by the most successful composers of the 20th century: Fikret Emirov, Cihangir Cihangirov, Tofiq Guliyev, Said Rüstemov, Arif Melikov, Emin Sabitoğlu, Polat Bülbüloğlu, the first opera composer of the Orient, Şefika Akhundova, and many others. She toured in more than 20 countries, including France, Sweden, Afghanistan, Sri Lanka, Hungary, Poland, and China. Her songs were listened in the Caucasus, Central Asia, Iran, Turkey, and beyond. She had huge amount of love and respect for her culture and people, and no doubt that wasn't one-sided. Today, we remember her with love and respect too. Bakı hakkında mahnı, bestekarı Vasif Adıgözelov, ifa edir Gülnar Kudretli. Thank you.
Şövkət Ələkbərova həm də ifa etdiyi Laylay mahnılarla yadımızda qalıb. O, Emin Sabitoğlu'nun, Fikrət Əmirov'un, Zakir Bağırov'un, Səyid Rüstəmov'un bəstələdiyi Laylay mahnılarını ifa edərmiş. Günara xanımın da qeyd etdiyi kimi, özü də deyib ki, mən Azərbaycan xalqına 50 ildən artıq bir dövrdə Laylay oxumuşum. Biz onun səsini kinoda da çox eşitmişik, Bəxtiyar, İqirmalıtılar, Ulduzlar Sönmür, onu bağışlamaq olarmı, görüş və s. İndi dinləyəcəyiniz bu ifanı isə, ifa isə bu sırada xüsusiyyət tutur. Şövkət Ələkbərova Ögey Ana filmində də oxumuşdu. Hal-hazırda isə 26-lar filmindən musiqi səslənəcək Şərab gətir Sadi, ifa edir Nigar Cəllova. Birazdan səhnəyə yenə Şövkət adlı bir xanım çıxacaq, hələ çoxumuz onu tanımırıq. O xanım Şövkət Ələkbərovanın nəvəsi, Tofiq Quliyev adına 12 saylı musiqi məktəbinin məzunu Şövkət Səfərovadır. Buyurun Şövkət xanım. Xanımlar və cənablar, hər birinizi salamlayıram. İcazəvizlə özümü təqdim etmək istərdim. Adım Şövkətdir. ADA'nın MBA proqramının tələbəsiyəm. Mən çox böyük qürur hissi ilə sizin qabağınızda çıxış edirəm. Çünki mən Azərbaycanın xalq artisti Şövkət Ələkbərovanın və görkəmli incəsənət xadimi Lətif Səfərovun ailəsində dünyaya gəlmişəm. Hörmətli tədbir iştirakçıları, Şövkət sözü şan, şöhrət, böyüklük, əzamət deməkdir. Nə gözəl ki, 20-ci əsr musiqi tariximizin şövkətləri oldu.
Biz də Azərbaycanın gənc nəsli olaraq tariximizdə belə əzəmətli iz qoyan insanları hörmətlə anırıq. Onların xatirələri qəlbimizdə əbədi yaşayacaq. Mən bugün hər birinizə dərin təşəkkürümü bildirirəm ki, Şövkət Ələkbərovanı, Şövkət Məmmədovanı və daha neçə sənətkarlarımızı bizimlə birgə hatırladınız. Qoy mədəniyyətimizin şövkəti, ucalığı daimi olsun. Çox sağ olun.